Salam, əziz şagirdlər. Ekrana yaxın oturun. İndi sizinlə bir tapmacanın açmasını tapacağıq. Bir quşun var, dərisi puldan, gözləri nurdan. Açması? Əlbəttə. Balıq. Balıqların bəzi xüsusiyyətləri ilə indi sizinlə tanış olacaq. Balıqların bədənləri pullarla örtülüdür. Onlar kürülərlə çoxalırlar. Quyruq və üzgəcləri ilə hərəkət edirlər. Qəlsəmələrinin köməyi ilə nəfəs alıb verirlər. Bəli, bəli, deməli onların qəlsəmələri onlar üçün ağciyər funksiyasını yerinə yetirir. Sudakı bitkilər və kiçik heyvanlarla qidalanırlar. Bir dəfəyə minlərlə yumurta, yəni kürü qoya bilirlər. Suda yaşayan heyvan qrupudurlar. Sizcə, akvaryum balıqlarına necə qulluq edirlər? Yaxın oturun, indi sizə bunu da izah edəcəm. Uşaqlar, biz akvaryum balıqlarına necə qulluq olunmalıdırsa, bu qaydaları yaxşı bilməliyik. Əks halda bizdə Araz və Gülnazın rastlaşdığı çətinliklərlə üzləşə bilərik. Əgər onlar öncədən akvaryum balıqlarına qulluq qaydalarını yaxşı mənimsəsəydilər, onların balıqlarının başına heç də faciə və heç nə gəlməzdi. Bunun üçün biz nəyi bilməliyik? Akvaryum balıqlarını suya salarkən öncə su dərhal hansısa su hövzəsindən götürülmüş su olmalı deyil. Yaxud biz onları qidalandırarkən xüsusi yemləmə qaydasına riayət etməliyik. Çünki balıqların xüsusi yemləri vardır. Biz onlara həmin yemlər verməliyik. Əks halda balıqlarımız xəstələnə bilər. Oxuduğun hissədən hansı nəticəyə gəlmək olmaz? Mətnin birinci hissəsini oxuduqdan sonra biz hansı nəticəyə gələ bilmərik? Arazla Gülnazın babası kənddə yaşayırdı. Uşaqlar, mətnin əvvəlində bizə verilən cümlədə məhz babanın kənddən onlar üçün balıqları gətirdiyi ilə tanış olduq. Akvaryum mütləq pəncərənin qabağında qoyulmalıdır. Biz mətndə belə bir cümləyə rast gəldikmi? Yaxud müəllif hardasa bizə akvaryumun pəncərənin qarşısına qoyulması ilə bağlı hər hansı bir məlumat verdimi? Vermədi. Demək ki, bu nəticəyə gələ bilmərik. Balıqlar xəstələnəndə adətən böyrü üstə dönürlər. Mətnimizdə bu barədə məlumat vardır. Ağ balıq və ala balıq hər ikisi xəstələndikdə məhz böyrü üstə döndülər. Mətndə fərqləndirilmiş ifadələrin mənalarını öz sözlərinlə izah et. Uşaqlar təşvişə düşdülər. Gülnaz burnunu salladı, o dərinlikdə gözdən itdi, buraya tez-tez gəlib balığıma baş çəkərik. Bu cümlələrin hər birində fərqləndirilmiş söz vardır. Təşvişə düşdülər, yəni narahat oldular, həyəcanlandılar, təlaş keçirdilər, canlarına vəlvələ düşdü, əl ayağa düşdülər deməkdir. Burnunu salladı, narazı qaldı, küstü, incidi, bikəf oldu deməkdir. Gözdən itdi, görünməz oldu, yox oldu, tez üzüb getdi. Baş çəkərik, yəni onu görərik, yoxlayarıq anlamına gəlir. Nə vaxtsa sorğu kitabçasından istifadə etmisiniz? Əgər etməmişsinizsə, sizə sorğu kitabçası haqqında müəyyən məlumatlar verim. Nə vaxtsa sorğu kitabçasından istifadə etmisiniz? Nə üçün? Əlbəttə ki, bu hamı da fərqlidir. Amma verilən mətndə bizə yəqin ki, sorğu kitabçası balıqlarla bağlı lazım ola bilərdi. Görəsən, biz bu sorğu kitabçasından istifadə etsəydik, hansı problemlərlə üzləşməzdik? Yaxud nəticəmiz necə olardı? Ağ balığın ölümünə səbəb nə oldu? Ağ balıq doğru yemlənmədiyi üçün məhv oldu.
Balığın qəlsəmələrini insanın hansı orqanı ilə müqayisə etmək olar? İzahımın əvvəlində söylədiyim kimi, balığın qəlsəmələri insanın ağciyərləri ilə eyni funksiyanı daşıyır. Qəlsəmələr suda olan oksigeni balığa ötürür, insanın ağciyərləri isə havada olan oksigeni qəbul etmək üçündür. Babanın yolladığı balıqların sağ qalması üçün onlar nə etməli idi? Doğrudur uşaqlar, babanın göndərdiyi balıqlara yaxşı qulluq etmək üçün, onların sağ qalmasını təmin etmək üçün uşaqlar öncədən nə etməli idilər? Bəli, bəli, məlumatlanmalı idilər. Baba Arazla Gülnaza balıqları bağışlayan kimi uşaqlar kitab mağazasından akvaryum balıqları haqqında sorğu kitabı alsaydılar, hadisələr necə davam edərdi? Təbii ki, hadisələr bildiyimiz kimi davam etməzdi. Uşaqlar etdikləri səhvlərə yol verməzdilər. Uşaqlar, biz evimizdə hər hansı canlını saxlamazdan öncə onunla necə davranmağımız haqqında məlumatlanmalıyıq. Bu çox mühümdür. Əgər o canlıya hər hansı bir zərərin, hər hansı bir xətərin toxunmasını istəmiriksə, biz onun qayğısına öncə savadlanaraq, məlumatlanaraq, mariflənərək qala bilirik. Balıqlar haqqında bildiyin və mətindən öyrəndiyin elmi məlumatlar əsasında təqdimat hazırla. Əziz balalar, biz balıqlar haqqında bəzi məlumatları artıq həyat bilgisindən mənimsəmişik. Eyni zamanda mətnimizdən qiymətli məlumatlar əldə etdik. Biz artıq balıqları, yəni akvaryum balıqlarını necə saxlaya bilərik? Onları qidalandırarkən hansı qaydalara əməl etməliyik? Bununla bağlı qiymətli fikirlər öyrəndik. Mən əminəm ki, hər hansı bir şagird bundan sonra evdə akvaryum balığı əldə edərsə, o balığına öncə çörək verməyəcək. Yaxud onun suyunu dəyişən kimi balığı ora salmayacaq. Gəlin yadımızda saxlayaq. Mürəkkəb cümlənin tərkib hissələri intonasiya və ya köməkçi nitq hissəsi olan bağlayıcı vasitəsi ilə bağlanır. Məsələn, gün batdı, hava qaraldı. Müəllim sinifə girdi və dərs başlandı. Birinci cümlədə biz ayrılıqda iki cümlənin vergül vasitəsi ilə birləşdiyini müşahidə etdik. Gün batdı, birinci fikir tamamlandı, ikinci fikir hava qaraldı. Lakin vergül bu iki cümləni bir-birinə bağlayaraq mürəkkəb cümləyə çevirdi. İkinci cümlədə isə müəllim sinifə girdi. Dərs başlandı. Burada da iki bitmiş fikir və bağlayıcısı vasitəsilə bir-birinə bağlandı. Aşağıdakı cümlədə köməkçi nitq hissələrini tap. Onlardan hansı mürəkkəb cümlənin tərkib hissələrini bir-birinə bağlayır? Samir dostları ilə dəniz sahilinə getmək istəyirdi. Amma hava soyuq olduğu üçün anası icazə vermədi. İlə köməkçi nitq hissəsi, amma və üçün. Bu üç köməkçi nitq hissəsi bir mürəkkəb cümlədə verilmişdir. Samir dostları ilə dəniz sahilinə getmək istəyirdi. Burada fikir tamamlandı. Hava soyuq olduğu üçün anası icazə vermədi. Bu isə ikinci fikirdir. Lakin amma bağlayıcısı vasitəsilə bu cümlələr bir-birinə bağlandı və mürəkkəb cümlə yarandı. İndi isə ev tapşırığımızla tanış olaq. Nöqtələrin yerinə uyğun gələn bağlayıcıları yazmaqla cümlələri dəftərinə köçür və amma çünki bağlayıcılarını müvafiq boşluqlara əlavə edərək cümlələri tamamlayacağıq. Əlbəttə ki, hansı bağlayıcının hara müvafiq olduğunu bilmək üçün öncə cümləni oxuyuruq və bağlayıcını fikrən ora yerləşdiririk. Əgər məzmunla bağlı heç bir
yanlışlık duymuruksa, demeli bağlayıcımız yerindedir. Sağ olun uşaqlar, sizə uğurlar, öhdəsindən gələcəyinizə əminəm. Uşaqlar, bugün biz sizlə riyaziyyat fənnindən iki rəqəmli ədədin iki rəqəmli ədədə vurulmasını öyrənəcəyik. Bugünə qədər sizlə vurma əməlini müxtəlif üsullarla icra etməyi öyrənmişik. Bu üsullardan biri də vuruqlardan birinin və ya hər ikisinin əlverişli vuruğun hasili şəklində ifadə etməklə verilən hasili hesablamaqdır. İndi isə gəlin, vuruqlardan birini və ya hər ikisini elə iki vurğun hasili ilə ifadə edək ki, verilən tapşırıqlarımızda 25 vur 4 bərabərdir, 100 bərabərliyindən istifadə edərək hasilləri hesablayaq. 25-i 12-yə vurmaq üçün biz birinci vuruğu olduğu kimi saxlayıb, ikinci vuruğu əlverişli vuruqların hasili şəklində, yəni 4 vur 3 şəklində yazırıq. Uşaqlar, niyə məhz 4 vur 3 şəklində yazırıq? Ona görə 4 vur 3 şəklində yazırıq ki, biz çalışmalıyıq ki, bizim əldə etdiyimiz vuruqlardan biri yuvarlaq ədəd olsun. 25 vur 4 vur 3, yəni 25 vur 4 alınacaq ədədimiz yuvarlaq ədəd olacaq, yəni 100 olacaq. 100 vur 3 bərabərdir 300. Növbəti misalımıza keçək. 24 vur 25 hasilini hesablamaq üçün verilmiş vuruqlarımıza baxırıq ki, biz 25-i olduğu kimi saxlayıb, 24-ü əlverişli vuruqların hasili şəklində yaza bilərik. Yəni, 6 vur 4 şəklində. Niyə məhz 4 vur 6 şəklində yazırıq? Ona görə 4 vur 6 şəklində yazırıq ki, vuruqlarımızdan biri yuvarlaq olsun və biz hesablamamızı asan şəkildə apara bilək. Yəni, 25 vur 4 vur 6, o da bərabərdir. 25 vur 4 vur 6. 100 vur 6 bərabərdir 600. İndi isə gəlin verilmiş tapşırığımıza baxaq. Hər sütundakı misalların əvvəlinə və sonuna uyğun bir misal da biz əlavə edək. 37 vur 9 bərabərdir 333. 37 vur 12 bərabərdir 444. 37 vur 15 bərabərdir 555. 37 vur 18 bərabərdir 666. 37 vur 21 bərabərdir 777. Uşaqlar, gördüyünüz kimi ardıcıllığımızda birinci vuruqlar olduğu kimi dəyişməz qalır, ikinci vuruqlarımız isə müəyyən bir ardıcıllıqla düzülmüşdür. 9, 12, 15, 18, 21. Gördüyümüz kimi bizim ikinci vuruqlarımız 3-3 artan sıra ilə düzülüb. 3-3 artan sıra ilə düzülübsə, bizim ardıcıllığımızın növbəti həddində birinci vuruğumuz olduğu kimi qalacaq, ikinci vuruğumuz isə 21-dən 3 vahid böyük olan ədəd olacaq. Yəni, 37 vur 24 bərabərdir 888. Ardıcıllığımızın birinci həddində də birinci vuruğumuz olduğu kimi qalacaq, ikinci vuruğumuz 9-dan 3 vahid kiçik olan ədəd 6 olacaq və bizim hasilimiz 222 edəcək. Uşaqlar, hasillərə baxaraq da biz hasilləri hesablamadan rahatlıqla tapa bilərik. Yəni, gördüyünüz kimi hasillərimiz 111 vahid arta-arta gedirsə, sonuncu həddimiz 888, birinci həddimiz isə 222 olacaq. Gəlin növbət tapşırığa baxaq və hər bir hasili özündən əvvəlki hasillə müqayisə edək. 60 vur 60, 3600, 61 vur 59, 3599, 62 vur 58, 3596, 63 vur 57, 3591, 64 vur 56, bərabərdir 3584. Uşaqlar, diqqət yetirsəniz, görərsiniz ki, verilən ifadəmizdə birinci vuruqlar bir-bir artan sıra ilə düzülmüşdür, ikinci vuruqlar isə bir-bir azalan sıra ilə düzülmüşdür. Hasilimizə nəzər yetirsək, birinci hasilimiz 3600, ikinci hasilimiz birinci hasilimizdən bir vahid kiçik, yəni 62 ədədi 60-dan 2 vahid böyükdür, 58 ədədi 60-dan 2 vahid kiçikdir və nəzər yetirsək görərik ki, bizim hasilimiz
bu iki vuruğun fərqi qədər, yəni iki vur iki qədər azalmışdı. Növbəti tapşırığımız yenə eyni qayda ilə 63-60'dan 3 vahid böyükdür, 57-60'dan 3 vahid kiçikdir. Yəni bizim hasilimiz 3 vur 3 qədər azalmışdı. Növbəti tapşırığımızda 64-60'dan 4 vahid böyükdür, 56-60'dan 4 vahid kiçikdir. Bizim hasilimiz 3600'dən 16 vahid kiçik olan ədəddir. İndi isə gəlin, vurma əməlinin xassələrini tətbiq etməklə hesablayaq. 56 vur 18 çıx, 17 vur 56 ifadəsini həll etmək üçün uşaqlar. Biz əlverişli üsuldan istifadə edərək hesablaya bilərik. Yəni, 56-nı 18-ə vurmaq əvəzinə və yaxud da 17-ni 56-ya vurmaq əvəzinə hər iki tərəfdə olan 56-nı 18-lə 17-nin fərqinə vuraraq hesablamamızı asanlaşdıra bilərik. Yəni, 56 vur 18 çıx 17, 56 vur 1 bərabər də 56, 35 vur 28 çıx 26 vur 35 ifadəsini həll etmək üçün biz 35-i 28-ə və yaxud da 26-nı 35-ə vurmaq əvəzinə hər iki tərəfdə olan eyni ədədi digər iki ədədin fərqinə, yəni 35-i 28-lə 26-nın fərqinə vuraraq hesablamamızı apara bilərik. 35 vur 2 bərabərdir 70. Digər tapşırıqları eyni qayda ilə siz işləyərsiniz. Məsələmizə keçək. Samir gündüz növbəsində işləyərsə, gündəlik qazancı 18 manat, gecə növbəsində işləyərsə 24 manat olar. O bir ayda 13 gün gecə, 15 gün gündüz növbəsində işlədi. Samirin aylıq qazancı neçə manat oldu? Uşaqlar, biz birinci tapmalıyıq ki, Samir bir ayda 13 gün gecə növbəsində işləyərsə nə qədər pul qazanar? Onun üçün 13-ü 24-ə vurarıq, dəqiq hesablama aparmaq üçün 13-ü 24-ə sütun şəklində vurmadan istifadə edə bilərik. 13-ü vurduq 24-ə, elədi 312. Tapdıq ki, bir ayda gecə növbəsindən 312 manat əldə etmişdir. Samirin bir ayda 15 gün gündüz növbəsində işləsə qazancının neçə manat olduğunu tapmaq üçün 15-i 18-ə vurarıq. Nəzərə alsaq ki, o bir gündüz növbəsində 18 manat qazanır və 15 gün işləyibsə, 15-i 18-ə vuraraq Samirin 270 manat gündüz növbəsindən qazandığını tapırıq. Daha sonra onun aylıq gəlirini hesablamaq üçün 312-nin üstünə 270 gəlirik və 582 tapırıq. İndi isə gəlin növbəti məsələmizə keçək. Məktəbdə keçirilən yaradıcılıq sərgisində 15 şagirdin hər biri 12 rəsim, 13 şagirdin hər biri 10 rəsim, şagirdlərin biri isə 15 rəsim təqdim etdi. Əsərlərin hər biri bərabər sayda olmaqla 5 cərgəyə asıldı. Hər cərgədə neçə rəsim oldu? Uşaqlar, biz məsələni həll etmək üçün nəzərə alsaq ki, sərgidə 15 şagirdin hər biri 12 rəsim nümayiş etdirib, biz 15-i 12-yə vururuq. 13 şagirdin hər biri 10 rəsim nümayiş etdirib, 13-ü 10-a vurarıq. Nəzərə alsaq ki, şagirdlərdən biri də 15 rəsim nümayiş etdirib. İndi isə biz şagirdlərin nümayiş etdirdiyi bütün rəsimlərin cəmini tapırıq. Yəni, 180, 130 və 15. Cəmi alındı 325 şəkil. Uşaqlar, indi isə bizə deyir ki, 325 şəkili bərabər olmaqla 5 cərgəyə asıb. Biz 325 şəkili bərabər olmaqla 5 cərgəyə asmaq üçün 325-i 5-ə bölməliyik. 325-i böldük 5-ə elədi 65 və beləliklə tapdıq ki, hər cərgədə 65 rəsim oldu. Ev tapşırığı, dərslik səhifə 114-də yarımçıq qalan tapşırıqları evdə həll edin. Əllərinizi tez-tez yumağı unutmayın. Sağ olun, gələn görüşlərə dək. Salam, əziz şagirdlər! Bugün həyat bilgisi dərsində yol hərəkəti qaydaları haqqında danışacağıq. Yol hərəkəti qaydaları bizə nə üçün lazımdır? Biz bu haqda nələr öyrənməliyik? Gəlin, birlikdə baxaq. İşıqfor, səki, zolaq. Bunların hamısı nədir?
Onlar bizə nə üçün lazımdır? Bunlar bizə yol hərəkəti qaydalarını tənzimləmək üçün lazımdır. Uşaqlar, gəlin birlikdə yol hərəkəti qaydaları haqqında maraqlı bir animasiyaya baxaq. Uşaqlar, təhlükəsizliyimiz üçün yol hərəkəti qaydalarını bilməyimiz çox vacibdir. Gəlin həmin qaydalarla tanış olaq. İşıq for yol hərəkətini tənzimləyən qurğudur. Onun üzərində 3 rəng var: qırmızı, sarı və yaşıl. Qırmızı rəng dur deməkdir. İşıq forun üzərində qırmızı rəng yanırsa, yolu keçmək olmaz, dayanıb maşınları gözləmək lazımdır. Sarı rəng hazır ol deməkdir. Bu rəng yananda hərəkətə başlamaq üçün hazırlaşmalıyıq. Yaşıl rəng o deməkdir ki, yol sənindir. İşıqforun üzərində yaşıl rəng yanırsa, əvvəlcə hər ehtimala qarşı sağa-sola baxmaq lazımdır. Sonra isə piyadalar üçün nəzərdə tutulan ağ zolaqlı işarələrin üzərindən yolu keçmək lazımdır. Dostlar, bugün yol hərəkəti qaydalarını öyrəndik. Yolu keçərkən ehtiyatlı olun. Bu qaydalara mütləq riayət edin. Bəs piyadanın vəzifələri nədən ibarətdir? Sürücü olmaq üçün mütləq vəsiqəmiz olmalıdır. Piyada olmaq üçün bizə vəsiqə lazım deyildir. Amma bizim vəzifələrimiz vardır. Biz o vəzifələri məsuliyyətlə yerinə yetirməliyik. Əks təqdirdə özümüz üçün, ətrafdakılar üçün çox böyük təhlükəyə çevrilə bilərik. Gəlin, piyadaların vəzifələri ilə tanış olaq. Səki ilə hərəkət etmək piyadanın birinci vəzifəsidir. Küçələri piyada keçidləri ilə keçməliyik. Avtobusu yalnız dayanacaqda gözləməliyik. Avtobusa minmək üçün yolun hərəkət hissəsində yalnız avtobus dayandıqdan sonra çıxmalıyıq. Nəqliyyat vasitəsindən düşdükdən sonra ləngimədən səkiyə çıxmalıyıq. Nəqliyyatdan düşəndən sonra yolu keçmək lazımdırsa, dayanmış nəqliyyat vasitəsinin yalnız arxasından keçilməlidir. İşıqforun işarəsinə əməl etməlidir. Yolun hərəkət hissəsinə çıxmazdan öncə yaxınlaşan nəqliyyat vasitəsinin olmadığını yəqin etməlidir. Bu, piyadalarımızın bilməli olduğu qaydalardır. Eyni zamanda sərnişinlər nəqliyyatda necə davranmalıdırlar? Bax, bu da çox mühümdür. Gəlin, bu qaydalarla birlikdə tanış olaq. Hərəkət vaxtı sürücünün diqqətini yayındırmaq olmaz. Bunun ciddi fəsadları ola bilər. Hərəkətdə olan avtobusun içərisində gəzmək olmaz. Əyləşmək yaxud bir yerdə dayanıb tutacaqdan yapışmaq lazımdır. Əziz balalar, ümid edirəm ki, bugün sərnişinlərlə, piyadalarla bağlı öyrəndiyiniz yol hərəkəti qaydalarına ciddi riayət edəcəksiniz. Bu, həm sizin üçün, həm də ətrafdakılar üçün çox faydalı olar. İndi isə ev tapşırığımızla tanış olaq. Dərslik səhifə 72, tapşırıq 1 və 4-ü yerinə yetirəcəyik. Uğurlar sizə, əziz balalar. Növbəti görüşlərə qədər.